gətirdilər qüsül verəcək. Əsma su tökür, Əmirül Müminin libasının altından qüsül verir. Deyir, bala, Hüseyn, Həsən, möhkəm ağlamayın. Evlərinizdə ağlayın. Amma evlərinizdə oturanlarla siz möhkəm ağlayın. Bir yer idi ki, deyir, orada özü daha dayana bilmədi. Ağladı. Dedilər, Əli, niyə sən belə ağlayırsan? Bizə dünün sakit. Dedim, mən bilməmişəm. Əlimdə idi o sınıq ələ. Biz səndən ayrılmaq istəmirik ki, xanım Zəhra. Biz səndən heç ayrılmaq istəmirik ki, xanım Zəhra. Ruhumuz, canımız sənə qurban, xanım. Canımız o gizlin qəbri və qurban olsun. Axır sözüm, xanım. O ki can üstündə olacaq. Xanım, o ki can üstündə olacaq. Bir layiq deyilik amma. Bir gələsən başımızın üstünə. Deyəsən bu əyyam Fatimiyədə ağlayanlarım idi mənim. Bunlar mənim xadimlərim olub. Kaş bu sözləri deyəsən bizə. Əl-aləmətullah. Əl-aləmətullah. Əl-aləmətullah.